Bu Azərbaycan millisi 4-1-1, 5-0-1 ve bu 2 oyun səfərdə uduzluğa onların hamısının günahı Abacani de Biyazidir. Ben ona evvelden dedim ki, ay kardeş, ay can, gel gitmeyey, zeyn bırak fırladak onları. Bir tane götür özün yığ, yine işimiz çıxıb, gələ bilmirik. Ne bileyim, deyinle ışıqlarımız sönüb, gecə yaxşı məşq eləyəməmişik. Həm futbolçulardan qolumlarına rəhmətə gedən var, hamımız orada olacaq. Min dənə variant var da. Ayo, əcə mən onu eləyəmərəm. Gedək görək nə olacaq. Deyirəm, ay gedməyək. 3-0 texniki məğlubiyyətdir də, yenə dilimiz uzundur. Kala geçseydi yudardıq, burası gedmədik. Yoxsa bu boyda dur yolu pulu ver. Bizdə azalınan qiymətlər kəllə çar. Orada otel tur. Oradan təzdən maşın, avtobus, bunları apar stadiona, forma, burasına şəkil adı. Forma gelsin, yemeği, içmeği, o bu. 5-1. Dedim, ha istiyorsan bana can dedim. Dedim, istiyorsan ben götürürüm seni buram. Dedim, ona Azerbaycan futbolu ölüb. Uşaqlar hamısı yasladı, telefona cevap veremirlər. Kaç gələ bilmirik. Başa üstünü gələmirik, da alınmır, işimiz var. Sen ne diyeceksin, öldürmeyeceksin ki? Gelmişsen gelmişsen gel. 3-0 teknik məğlubiyyət. 3-0 hara, 5-0 hara. 4-1 hara. Kulağı asmırlar kardeş, kulağı asmırlar. Ama ne var? Dütfeyden sil.